Nəsiminin 650 ilə əlaqədar 650 min ağac əkildi Azərbaycanda. Biz həyətimizdə bir dənə ağacı becərib başa çatdıra bilmirik. Bakı şəhəri Xəzər rayonu, Qala qəsəbəsi və Binə qəsəbəsinin sakinləri susuzluqdan əziyyət çəkirlər. Sakinlər deyir ki, yaşadıkları evin bütün sənədləri qaydasında olduğu halda 6 ildir ki, onlara su verilmir. Qala qəsəbəsinin sakinləri su xətlərinin ümumiyyətlə olmadığını, Binə sakinləri isə su xətlərinin olmasına baxmayaraq onlara su verilmədiyini deyir. Bakı şəhəri Xəzər rayonu, Qala qəsəbəsi yeni yaşayış sahəsində yaşayan. Problem nədir? 4 ildən artıq ki, həmin ərazidə məskunlaşmışıq. Sənədlərimiz, hər şeyimiz qaydasında ev tikmişik və hal-hazırda da orada yaşayırıq. Deməli, su məsələsi ən qlobal məsələlərdən birinə çevrilib. Qış vaxtları alışı biraz asan olsa da yay vaxtları. Su alışımızda çətinləşir. Su kanalizasiya, kommunikasiya xətti yoxdur. Sudan əziyyət çəkirik və eyni zamanda da dövlət başçının verdiyi sərəncama məhəl qoymurlar, gəlib maraqlanmırlar, hansı vəziyyətinizin nə yerdə olduğundan maraqlanmırlar. Demək, ağac əkirik, ağaçlarımız quruyur. Gəlmişik, hal-hazırda Azərsus Açıq Səhmdar Cəmiyyətinin qapısının ağzına yığışmışıq, 40-50 nəfərə yaxın insanlardır. Bəli, şöbə müdürü tərəfindən qəbul olunmuşuq, aşağı bir səviyyədə. Biz istəyərdik ki, bizi yüksək səviyyədə qəbul eləsinlər, ən azı müavin səviyyəsində qəbul eləsinlər və bizim yaşadığımız əraziyə baxış keçirsinlər, məsələnin nə yerdə olduqlarını gözlərlə görsünlər. Biz bu işə pul ayırıq, heç kim də baxıb eləmir, deyirlər ki, gələn ilə gözlüyün, gələn ilə nəsə olacaq. 5 ildir biz gözlüyürük bu şeyi. İndi də gəlmişik bura, adasına, deyirlər ki, indi də gözlüyün, gələn ilə gələcək. Amma prezidentimiz televizorda deyir ki, hamısına pul ayırılıb. Işıqdır, qazdır, yoldur, hamısına pul ayırılır. Qardaş, bizim qazımız yox idi, qazımızı çəkdilər. Suyumuz vəbşə yoxdur. Natəmizlik alıb gedir, kanalın görüntüləri var. Qardaş, kanalın görüntülərini göstərə bilər. Burada çox natəmizlik baş alıb gedir. Bununla bizim uşaqlarımız bax, bunu ilə dolanırlar. Bax bu kanala, çək bu kanalı. Görün et natəmizlik, bax bu sudan istifadə olunur. Bax bu sudan istifadə olunur. Hal-hazırda bir dəyilər. Çox natəmizlik başarır. Suyumuz yoxdur. Biz ona görə gəlmişik. Biz başqa heç bir şey işləmişik. 6 ildir biz hələ su üzünə həsrətik. Ancaq deyirlər ki, düzdür, mən pulu deyə bilmərəm. Azad deyirlər, nəsə hörmət elə ki, nə o olsun. Axı mən Azərbaycanda yaşaya-yaşaya nəyə görə bu olsun? Mənə lazımdır. Bax, bu, bura biz yığışmağımızın məqsədi olur ki, neçə ildir Binə qəsədəsində yaşayırıq açılıqda, təzə açılıqda. 6 ildir biz nə su üzü görürük, nə də bir şey. Xahiş edirəm sizə, bura bizim yığışmağımızın məqsədi olur ki, bizə su verirsin. Hara gedirsən, neyinirsən, o deyir, ora get, bu deyir, bura get. Xeyr olsun, biz Azərbaycanda yaşaya-yaşaya biz su üzü görmürük. Kimə də gəlirsən deyil, get kimə istəyən şikayət eləyinə qorxmurlar. Yəni, özlərini bir tənəcə sayırlar. Biz Azərbaycan Respublikası yaşayırıq. Hasana kimi bu belə olacaq? Bütün millət gəlib, bütün cəmaatın nələsi var, nəticəsi var, ailəsi var, uşağı var. Deyir ki, heç olmasa 1 qram su gəlsin. Biz suyu maşınla alırıq. 25 köpik, nədə mən maşına pul verim su almağa, 25 manat. Hələ uşağa verərəm də onu da. Məktəbə apar, məktəb yox, baxca yox, bir şey yox. Ancaq hələ deyirlər, pul verir. Hökumətimiz var, Allah onu canı sağ olasın, prezidenti. Qərar verib, deyib ki, bax, bunu belə eləyir. Amma bizə baxan yoxdur. Çünki kasıb o. Qalmış o onun əlində. Amma bizə bir dənə şərait yaradın ki, bu cəmaatın uşaqları, arvaq uşaqları, gəlinləri, heç olmasa səhər tezdən duranda bir də ayaq yoluna gedəndə əllərini yuya bilsin. Şəxsən mən özüm yuya bilmirəm. Mən vururam, mənim əsvəzimə də dökür. Daha belə şeylər eləməyim də. Nə olar, insan oldu. İndi bir dənə sizdən xayişimiz olur ki, bu cəmaatın adından mən axsaqqal kimi
xahiş edirəm, bizim işimizə baxın, su verin bizə. Məsələ ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin münasibətini öyrəndik. Səhmdar Cəmiyyətinin sözlərinə görə şikayətçilərin ərizələrinə əsasən müvafiq qərar qəbul olunacaq.